Səhərdən başlayan bəzi yerlərdə leysana keçən yağış paytaxt yollarında nəqliyyatın hərəkətinə təsirsiz ötüşmədi. Həmişəki kimi ən çox əziyyət çəkən yenə Binəqədə oldu. Yağış və kanalizasiya kollektorlarının yüklənməsi və ya yetərincə olmaması səbəbindən avtomobil yollarına yığılan su nəqliyyatın hərəkətini iflic vəziyyətə salıb. Paytaxtın digər ərazilərində isə müşahidələrimiz onu göstərdi ki, mənzərə o qədər acınacaqlı deyil. Yollara yığılan sular hərəkətə çətinlik törətsə də, sürücülər vəziyyətdən çıxa bilirdilər. Yağışların intensiv yağması ilə əlaqədar olaraq iri şəhərlərin birləşmiş su təchizatı xidmətinin su kanal idarələri gücləndirilmiş iş rejimində fəaliyyət göstərirlər. Hazırda şəhərin hansı küçələrindəki su yağış yığılıb qalıb və onlar kanalizasiya, o cümlədən yağış drenajları vasitəsilə gec ötürülürlər. Həmin ərazilərdə su kanal idarələrinin, qəza xidmətinin əməkdaşları hazırda təmizlik işlə aparırlar. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin məlumatına görə, şəhərin əsas küçə və prospektlərində yağış səbəbindən yol hərəkəti iştirakçılarına xəbərdarlıq edilib. Belə ki, sürət həddi minimuma endirilməli, kifayət qədər ara məsafəsi saxlanılmalı və digər təhlükəsizlik qaydalarına əməl olunmalıdır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, yağışın oktyabrın 22-si günorta saatlarına qədər davam edəcəyi gözlənilir. Yağıntıların ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı olunur. 22-si gündüz saatlarından yağıntıların tədricən kəsiləcəyi, oktyabrın 23-də əksər bölgələrdə və Bakıda Abşeron yarımadasında hava şəraitinin mülayim, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu bugünlərlə müqayisədə 23-dən tədricən yüksələcək. Havanın temperaturu gecə müsbət 6-10 dərəcə, gündüz 13-17 dərəcə isti, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək, gündüz 3-8 dərəcə isti olacaq.